Kütləvi informasiya vasitələrinin bir qrup nümayəndəsinin Azərbaycan Respublikasının Gürcüstanla dövlət sərhəddində yerləşən Tovuz Gömrük İdarəsinin Sınıq Körpü Gömrük Postuna səfəri təşkil edilib. Məqsəd, media nümayəndələrinə gömrük prosedurlarının vahid avtomatlaşdırılmış idarəetmə sistemi ilə idarə olunmasını, sərhəd keçmə prosesini, gömrük nəzarət prosedurlarını əyani şəkildə nümayiş etdirmək, bu proseslərin icrası zamanı şəffaflığın tam təmin edildiyi barədə məlumatlandırmaq olub. Kütləvi informasiya vasitələrinin nümayəndələri öncə idxal nəzarət xəttində həyata keçirilən prosesləri izləyiblər. Məlumat verilib ki, ölkə ərazisinə daxil olan nəqliyyat vasitələrinin sərhəd keçmə vaxtının ölçülməsi layihəsinin tətbiqi ilə gömrük ərazisinə daxil olması və ərazini tərk etməsi hər hansı insan amili olmadan avtomatlaşdırılmış qaydada tənzimlənir. 10-15 dəqiqə davam edən proses zamanı avtomobilin çəkisi müəyyən edildikdən sonra avtomobilə gömrük baxışı keçirilir və bir pəncərə sistemi vasitəsilə sənədləşmə prosesi başa çatdırıldıqdan sonra avtomobilə gömrük mühürü vurularaq elektron kilidlərlə təmin olunan nəqliyyat vasitəsi daha sonra təyinat gömrük orqanına yola salınır. Daha sonra media nümayəndələri idxal sənişin xəttindəki proseslərlə tanış olub və burada həyata keçirilən gömrük prosesləri barədə məlumatlandırılıblar. Sınıq körpü gömrük postunda bəzi hallarda müşahidə olunan sıxlıqların səbəbləri də jurnalistlərə izah olunaraq bildirilib ki, səbəb bəzi günlərdə hər iki istiqamətdə sənişin axınının normadan artıq olması və fiziki şəxslər tərəfindən Nazirlər Kabinetinin 305 saylı qərarının tələbləri pozularaq qanunvericilikdə nəzərdə tutulandan çox ərzaq məhsullarının, spirtli içkilərin və siqaretlərin gömrük sərhəddindən keçirilməsinin cəhdlərinin edilməsidir. O da bildirilib ki, hazırda sınıq körpü gömrük postunun buraxılış potensialının artırılması ilə bağlı yenidən qurma işləri aparılır və tezliklə bu gömrük keçid məntəqəsində bəzi günlərdə müşahidə olunan nisbi sıxlıqlar aradan qaldırılacaq. Nailə İbrahimqızı, Kamran Əskiparalı, Səs TV, Qazax.